Xəbər Bucağı YouTube kanalının dəyərli izləyiciləri, hər vaxtınız xeyir. Videomuzu bəyənib yorumlarda öz dəyərli fikirlərinizi bildirin. Kanala abunə olmağı unutmayın. Bu günlərdə müsahibə almaq istədiyimiz və adının çəkilməsini istəməyən bir neçə mədəniyyət xadimi müsahibə verməkdən imtina etdilər. Səbəb olaraq bildirdilər ki, nazirlikdən tapşırıq verilib. Mədəniyyət Nazirliyinin tabeliyində çalışan vəzifəli şəxslərin müsahibə verməsində müəyyən məhdudiyyətlər qoyulub. Hələlik müsahibə vermək olmaz. Məsələni Mədəniyyət Nazirliyi ilə dəqiqləşdirdik. Mədəniyyət Nazirliyinin Media və Kommunikasiya şöbəsinin müdiri Nuridə Allahyarova Lent.az açıqlamasında bildirdi ki, nazir tərəfindən belə bir göstəriş verilməyib. Sadəcə verilən müsahibələr mənimlə razılaşdırılır. Bu hər qurumda var, mənimlə razılaşdırılır. Uyğundursa icazə verilir, uyğun deyilsə verilmir, deyə şöbə müdiri bildirib.